Hər vaxtınız xeyir. Əbdürrəhim bəy Haqverdiyevin diş ağrısı hekayesini oxumusunuz? Oxuyanlar bilir. Bu hekayədə bir hissə var, belə başlayır. Vəbalı nağıl edənin boynuna, yalan doğruluğuna zəmanət etmirlər. Vəbalı? Burada işlədilən vəbalı sözünü xəstəlik kimi başa düşmək lazım deyil. Çünki sözün kökü vəba yox, vəbaldır. Vəbal günah və ya məsuliyyət mənasına gəlir. Onun dilimizdəki babal sözü ilə eyni kökdən yarandığı ehtimal edilir. Yadınıza salın, o olmasın bu olsun filmindəki babalı sərvərin boynuna ifadəsi. Hə? Oradakı babal və bu vəbal eyni kökdən yaranır. Hələlik bu qədər. Biz kökdən düşmürük, siz də 90 FM dalğasını dinləməyə davam edin.